Mən hal-hazırda Rəfiqanam. Rəfiqə Alanın oğlu dediyinə görə itkin düşüb. Təbriz Rafiq oğlu atam oğlanı. Oğlunun adı dəqiq Təbrizdir. Təbriz, elə bilə mikrofona, Yunus mikrofona danış. Hə, elə bilə Yunus deyirik, Təbrizdir. Əsas dokumentdə Təbrizdir. Neçə aydır xəbərin yoxdur ondan, ana? İki ay, ay yarım olan nə? Zəng eləyir, nə cavab vermir, nə də o zəng eləmir. Ondan qabaq neçə adı, məsələn, ilə yaxındı çıxıb, 5-dən ondan uşağına göndərirdi. Bir saniye. Ana, Rəfiqə ana, başına dönüm səni. Sən heç dünən bu qədər danışmırdın. Sən belə yaman ema sən anlaşmısan bugün. Nə baş veribdi? Sənə qurban. Atanı çox istəyirsən? Bəli. Görmək istəyirsən? Bəli. Gözlə burada. Gözlüyün sevinç. Gəl bura qızım, burada gözlə. Yeganə tək övladı var, o da Dənizdir. Bye. Aç Sevinç, aç, aç. Atasıdır, aç. Allah'ın hayrını görürsen sağ ol. Gel otur, gel otur. Otur, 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 otur. Atasının yolunu gözləyirdi, qovuşdu. Burada başqa bir ailə münaqişəsindən söhbət getmir. Atasının yolunu gözləyirdi. Ona görə də biz göstərdik. Çünki atası da yanındadır. Məncə, qızımız keçsin artıq rejissor otağına. Çünki danışacağımız başqa şeylər var. Dənizim, sən keç ora. Atam buradadır artıq. Keç. Şükürlər olsun. Bəs ananla niyə görüşmədin? Jo özündə də görüşür. Mən Tehran deyəcəm sənə. Hə? Turan, Tunar, Tunar. Deyir mənə Təbriz deməyin, nifrət eləyirəm bu adam. Mənə Tunar deyin. Çünki onun qoyduğu adı ona görə. Onun qoyduğu adı ona görə. Yəni, Rəfiqə anan deyirsən? Rəsmiyyət anan. Anandır da? Analığımdır, mən anamdır. Analığımdır deyir. Saxlayıb, amma evladı, necə deyim, deyir, əkimələ deyir, becətmələ deyir. Yəni, necə deyim, demirəm pis olur. Sadəcə olaraq, bizim söhbətimiz nədən oldu? Mən ona dedim ki, gəl gedək Bakıya. Yəni, gəlmədi, eləmədi. Yəni, neçə dəfə qız aldım, apardım. Yüzümə vırdıq atardı. Deyir, uşağı var. Deyirəm, evladı əkimələ deyir, becətmələ deyir. Sən özünü götürüb saxlamışsan.
Nəm biri böyük oldu, biri balaca oldu, nə bilim. Yəni istədiyini almağa qoymadı. Yəni istədim, bir dəfə istədim, dürümün peşmanı oldum. Sonra dedim özünü axtar araşdır. Sonra dedim bir dəfə getdi, vermədilər. Yəni insandır. Mən haqqımda pis şey demədilər. Allaha şükür içkiçən deyiləm, narkoman deyiləm, özü bilir. Neçə yerdən soruşublar, necə deyim, müxbirinizə gedib. Sən bu qadını çox istəyirsən? Yox, istəmirəm. İstəmirsən? Yox, istəmirəm. Qanım qaynamır. 8 aydır mən bloklarda yatıram. Bir dəfə zəng eləyim mənə. Dünən qonşum zəng eləyim mənə ki. Mən zəng eləməliyəm, yoxsa səni bu boyda Yunus mən eləyib, boya mənzilə çatdırmışam ki. Mən bu xəstə vaxtımda, qoca vaxtımda sən də mənə ürürsən. Yaxşı, mən niyə görə, niyə görə mən... Səni savaşan olub, sənə bir söz deyən olub. Yunus bu ailədən ayrılandan demişəm, gəl gələn birini tabaq. Sən bu ev və işi və yəyə dursun, sənə baxsın, evladına baxsın. Hay, mən xəstəyəm, mən qoç. Ay qurbanın olum, ayağın altında olum, neçə dəfə qız gətirmişəm? Bu boyda Azərbaycan Respublikası baxır. Nə demirsən, mən uşaqlı qadın istəmirəm. Uşaqlı cavab... istəmirəm, o qədər subay var, hə. O qədər gedən... Onu da üzr istəyirəm, onu da heç kim... Gəl qal bir həftə yanımda, 10 gün... İmkan vermir danışmaq. Onu da heç kim qəbul etmir. Onu da heç kim qəbul etmir. Niyə eləməliyəm mən? Sənə dedim ki, gəl gedək Bakıda, ürəyin istədiyin kimi yaşadıram. Gəlmədim mən. Sən özü yaşada bilmirsən şəhərdə. Məni necə gətirirsən? Mən bir dənə budur problem. Tunar, bir dənə budur problem. Yo, bir dəfə də batısı oğluna qəşək mənə döydürdü, qabırğamı sındırmaqdan belə. Talih, Valihin oğlu. Kim yalan... ay Yunus? Valih. Siz gah... Bura elə yerdir ki, düz danış. Mən düz danışıram. Talih kimdir, zəng elə ona. Talih kimdir? Sən kimdir ki? Talihə bir dəfə döydürdün, ey. Səni döksələr də, vursalar da. Sən onların uşağı elə bir ki, sənin axsaq qalındırlar. Yox, doğman anası deyil. Doğman anası deyil. Övladlığa gəlir. Siz ki gözlədə üzr istəyirəm, burada vətəndaşlar var. Neçə yaşından saxlayıb səni? Tunar, neçə yaşından saxlayıb Rəfiq ana səni? Neçə yaşın var idi? Güya dediyinə görə 2 yaşımdan. Tunar, Tunar, mənə maraqlıdır. Rəfiq ana, Tunarı neçə yaşında götürmüşsünüz siz? Mikrofona. Mikrofona. Yaş çarmın dedi, nəmi 2 yaşındı. Kim, dil əsl valideynləri kimdir? Dil aç. Nə bilək? Bilmirəm. Üzr istəyirəm. Zibilidən tapsan. Eşitmirəm. Zibilidən tapsan. Zibilidən tapsan. Atongül gəldi, aldı da. Atongül nə? Nə bilim. Aldıysa, götdülər ki, evladım yoxdur. Zarım mənim, bir dənə üzr istəyirəm, bir söz deyim. Hə. Mən tanıdıqlarıma görə, yəni Azərbaycanda hər bir insanla rastlaşırsan da, 8 psixoloqla rastlaşmışam. Deyiblər ki, üzr istəyirəm, ağıl yaşda deyil, başdadır. Mən bu günləri 27 yaşım ola bilər, 28-ə keçə bilərəm. Yaşlıyor, yaşayışdır. Bugünkü günü bir üzr istəyirəm, hansısa bir mağazin tanıyırsınız da, gedib malı alanda, yəni, bilirsiniz ki, bu malı oradan almışsınız. Bəli. Üzr istəyirəm, malı oradan götürmüşsünüz. İndi siz bilmirsiniz, bu malı haradan götürmüşsünüz. Ona sual ver. Siz bilmirsiniz, haradan götürmüşsünüz. Mən nə bilirəm, atom bilirdi də. Atom bilirdi də, mən nə bilirəm, mən qadam... Ata kim sizin həyat yoldaşınız, yoxsa onun... Mənim də həyat yoldaşım. Ölsət kimdir? Ata deyil. Ölsət kimdir? Atası idi. Ölsət atam deyil mənim. Özdəki... Yox, ölsət atam deyil mənim. Bilmirəm, mən nə bilirəm. Ölsət kimdir ki? Heç nə, qonşu yoldaşımla gedirmiş. Ölsət mənim gözəl bilir hər şeyi. O deyir. Hər bir insan. Haradan götürülüb bu uşaq? Bilmirəm axı, mən bilmirəm. Elə şey olmur. Xanım, necə yəni sən bilmirsən? Uşaq götürüb böyüdüb, siz bilmirsiniz haradan götürübsə? Böyüdmüşəm. Məllim, üzr istəyirəm. Yenə də deyirəm. Gətiriblər, övümdə böyüdmüşəm. Yenə də deyirəm. Yaşadmışam. Haradan götürüb? Bilmirəm, də onlar bilir. Bilirsən ki, bunun hansı marketdən Droj almışsan, yoxsa qresk almışsan, düzdürmü? Mən tamamilə razıyam Tunarla. Düz deyir. Çox doğru deyir. Çox doğru. Burada üzr istəyən bir gözəl sirgi zənir. O sirri də açıqlana bilmirsə, hər bir insanı öz qəbrinə qoyacaqlar. Kimsə kimisə yenə gəlib cavab verə bilməz.
Bu buradan bura bizi anladırsa, məni anladırsa, sizi anladmağa nə var ki? Elçin, su gətirin xanıma. Tunar, mənim sualıma cavab verə bilərsən? Bəli, buyur. 27 ildir bu qadın səni böyüdüb. İndi sənə maraqlı oldu. Necə? Xeyr, Rəhman atı... Yəni, sizin bir dəqiqə, sizin yola getməməyinizin səbəbi budur ki, sən araşdırırsan o demir, yoxsa başqa bir şey var? Həm araşdırıram, həm o demir, həm də ki, belə çıxmasın, bir sən necədir? Qaynatama qayıdıb durub bir ana ki, deyir ki, qanı qanımdan döyür, canı canımdan döyür. El zamatı içində. Yəni, qaxanca eləyir sənə hər dəfə bunu. İndi siz də qanı qanımızdan olanı, canı canımızdan olanı axtarırsınız. Necə? Onları axtarırsınız. Bəli. Yox, əgər belədirsə... O zaman biz kömək eləyəcəyik sənə onları tapmaqda. Yox, üzr istəyirəm. Bir ana ki, deyir ki, üzr istəyirəm üstudiyə qardaşlarından, analarından, bacılarından. Azərbaycanda nə qədər analar, bacılar varsa namusu qeyrətdir. Hamısı mən anam, bacamdır. Baş əyirəm qabağında. Yəni, sözüm onda deyil. Bir ana ki, deyir ki, mən bilmirəm, bu nisiyə söhbətdir. Deyir, gəlirsən bir markedə, deyir, nisiyə mal verilmir, üz vurma. Bu da nisiyə söhbətdir. Deyir ki, bilmirəm hardan götürülüb. Deyir, nə deyim, könlü balıq istəyənin quyruğu suda olmalıdır. Mən könlüm balıq istəyir, quyruğum suda. Dənizi niyə etibar eləmişsən Rəfiqə xanıma? Dənizi onu da niyə etibar eləmişsən Rəfiqə xanıma? Vallahi başım çıxmıyor. Mən niyə qalır ondan? Dəniz sadəcə olaraq mənə deyib ki, mənə yox ha, bu özü deyib ki, mən dənizi özüm kimi baxıram. Dəniz deməli, bundan gileylidir ki, bugünkü günü atanı atarır. Mən yenə də deyirəm, heç kim isti ocağından qaçmaz. Dəniz mənə gileylidir. Üzür istəyirəm, heç kim gileyli ocağından qaçmaz. Evim var, eşiyim var, mənə lazımdır, gedim mən bloklarda yatım. Kimsi bir oğlan istəyən, evi eşi yolu olurlar. Dəniz, mənə maraqlıdır. Sən... Öz, doğma, valideynlərini tanımaq istəyirsən. Bəli, tanımaq istəyirəm. Sən bunun üçün, bax, mən görürəm ki, çox belə... Gizlətdiyinə görə üzr istəyirəm. 1955 təvəllüd budur, 1955 təvəllüd atalığımdır. Mən yenə deyirəm, atalığımın, nə deyirəm, ölməyidi kəşi. Kəşi həqiqətən ölməyidi. Yəni, nə deyirəm, qadimişəm, qadim qoydumuşam. Təbii ki, məndən nə pislik görmüsən, bax, şuna dönüm. Səndən o pislik görmüşü ki, bunların əməkləsisi gedib 8 dənə, Moykada işləyirəm. Kişinin alnı təri, əli qabarlı olmalıdır. Sən öydən çıxardan olub, sən savaşan olub. Məni öydən çıxardan söhbət deyil. Məni maraqlandıran, incidən bir sənə. Niyə görə gəldin? O bacın oğlanlarına inam söhbətdir. O bacın oğlan, qardaşın oğlu var, o kələ kimi. Mənə bir dəfə döyü tutturdun. Onlarla adın çəkmə, hamının böyücü kiçik. Adın çəkməyim, onda payımı sən verərdin. Bir dəfə yadıva gəlir ki, Nəyi yoluma gətirmək? Nəyi yoluma gətirmək? Sən mən başa sallam. Nəyi yoluma gətirmək? Sözümə baxmək. 5 atıram, 10 atıram, gedib qonşuların içində deyirsən ki, heç nə atmır bu. Kapital Bank var. Rəhimov Royal Safatoğlu. Onun kartı var. Üzr istəyirəm, qonşumdur, qapı qonşumdur, 30 illik qonşumdur. Mən Allah atmıram. Hə, bilə bilər. Yalan üzr istəyirəm, yalanla dünyanı gəzmək olar, qayıtmaq olmaz. Ən azından... Bu qadının heç yaxşı olmuyor. Mənim nə günah? Ancaq pis şeyləri yadımızda qalıb, siz saxlayıb böyüdü. Pis, üzr istəyirəm. Mənə Allah badır. Üzr istəyirəm, mən yanda haqqı qalıb. Tunar, bir saniyə üzr istəyirəm. Rəfiqana, tərhanə getdi Xırdalanda avto yumaya. Avto servisə, onun tərkibində olan, nəzdində olan avto yuma mərkəzinə. O mərkəzə ki, sən ora getmirsən və ona yemək aparmırsan. Hətta oradan iş də istəmirsən bu insana. Sara demirsən ki, təndir işi lazımdır. Yəni, bilmirəm də, nə isə, əl qərəz iş istəmirsən. Mən hamıdan istəyirdim ki, o yaxınlıqda işi olsun. Ay, sağ ol. Evmə gəlsin, işçilik görsün. Sən, Rəfiqə xanım, sən bilə-bilə ki, bu adam harada işləyir, yeri haradadır. Sən bizi dağa daşa salmışsan. Adam axtartdırırsan. Qurban, ay tövbə nədir, cəmanın sözünü təkrarlar. Zahar müəllim, qurban olun, bir dənə söz deyim, üzr istəyirəm, yenə də deyirəm. Mənim danışığımdan, ən azından mənim danışığımdan normal bir insan kimi yəqin ki, bilmirəm, qəbulüsüz, əyirəmürsüz. Deyir, səndə var, məndə yoxdur, məndə var, səndə yoxdur, xasiyyətdir.
hamı eyni deyil. Beş parmağın beşi eyni deyil. Sual verin ki, əgər mən bunu istəmirdim sən, mən nə aşağı evimdən, eşqimdən, xəstədən mən... Sual mənimin münasibəti necə olacaq bilmirəm. Amma çox heyf ki, səni tapdılar. Həqiqətən, çox heyf ki, səni tapdılar. Mən ölürdüm. Tapasaydılar daha yaxşıydı. Çox təəssüf. Minnətdarım, mən azından qarazalımı, qabiliyyətimi üzr istəyirəm. Nəzərə alıb mənə bu sözü deyirsinizsə... Bəli. Deyir o haqqı kirin, haqqın üstündə kəsilsin, dilim, and olun. Çox atalar məsəli çox çəkir. Nəyə görə, nəyə görə, nəyə görə, nəyə görə, mən razı deyiləm. Mən razı deyiləm. Sənə bax, səni böyüdüb, sənə pis, yaxşı, cəmaat var, yatmağa yer tapmır, yeməyə çörək tapmır. Bu qadının bir dənə yaxşı xüsusiyyəti olmadı ki, siz ona bugün əli şükranlıq eləyəsiniz. Bu qədər naşükürlük olar. Mən demirəm pis baxır. Ancaq pis danışırsın. Necə? Ancaq pis sözlər danışdı. Yenə də deyirəm, bir səndə var, məndə yoxdur, məndə var, sizdə yoxdur. Çox yaman misalar çəksin. Mən səkiz solu görmüşəm. Atalar məsələləri filosofu. Mən